Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Allah'ın salavatı ve selamı üzerinize olsun. Allah Teala işlerinizi avan dilesin, akşamınızda hayırlı, bereketli eylesin. Bildiğiniz gibi bugün 10. imamımız İmam-ı Ali Nagi Aleyhisselam'ın Mevlud günüdür. Yani dünyaya gelen günüdür. Bu münasibetle başta İmam-ı Zaman ağamız olmakla cəmi şiələrimizi, 14 məsumi qəbul edən şəxsləri təbrik edirəm. Allah işlərinizi avan diləsin, gələn günlərinizi xeyirbəd eləsin. Bugün inşallah sizə İmam Hüseyin Əleyhisselamın xütbəsinin ikinci bölməsinin tərcüməsi haqqında, izahatı haqqında məlumat verəcəyim. İmam Hüseyin Əleyhisselam Minada belə buyurdu: ey cəmaat, Allahın əvliya və öz dostlarına Yahudi alimləri pisləmək şəklində etdiyi nəsihətdən ibrət alın. Yəni, belə deyir də övliya öz dostlarına. Orada buyurur, nə üçün dini alimlər və bilik sahibləri, Yahudiləri günah dolu sözlərdən və haram yeməkdən çəkindirmirlər. Və yenə buyurur, Bəni İsraildən kafir olanlar lə'ənət və nifrinə məruz qaldılar. Sonra buyurur, onlar etdikləri çirkin əməllərdən bir-birlərini çəkindirmirdilər. Və çox pis iş görürdülər. Həqiqətdə Allah onu bu səbəbdən eyib hesab edir ki, onlar öz gözləri ilə görürdülər ki, zalimlər öz çirkin işlərinə və fəsada alüdə olmuş. Bununla belə yenə də onların qarşısını almırdılar. Bu sükuta səbəb onların aldıqları var dövlətə olan sevgi, onların təqibindən və əziyyətindən ürəklərində yaranan qorxu idi. Halbuki Allah Teala buyurur, xalqdan qorxmayın, yəni insanlardan qorxmayın, məndən qorxun. Yəni mən sizə nə deyirəmsə siz onu edin. Və buyurur, mömin kişilər bir-birini sevən, biri digərinə rəhbərdirlər. Və biri digərlərin yaxşılığı əmr edir, pislikdən çəkindirirlər. Yəni, möminlər belə olmalıdır da. Bir-birlərini pislikdən çəkindirməlidirlər. Bir-birlərinə yaxşılıq etməlidirlər. Allah bu ayədə möminlərin qarşılıqlı sevgi və rəhbərlik rəmzi olan xüsusiyyətlərini sayarkən əmr və məruf və nəhy əz münkərdən başlayır. İlkin olaraq onu vacib hesab edir. Bilir ki, əgər əmr və məruf və nəhy əz münkər, yəni əmr və məruf bilirsiniz də, yəni yaxşı işlərə insanları dəvət etmək, nəhy əz münkər, yəni pis-pis işlərdən insanları çəkindirmək. Yəni insanlar bunları yerinə yetirsələr, cəmiyyətdə öz yerini tuta bilsə, İstər asan və istər çətin olan bütün vacib əməllər bərpa olacaq. Bu da o səbəbdəndir ki, əmr və məruf və nəhy əz münkər
aşağıdakilərdən ibarətdir. Birinci, İslam'a dəvət etmək. Yəni, insanları birinci növbədə İslam'a dəvət etmək lazımdır. Sonra, ikinci, məzlumların hüququnu onlara qaytarmaq. Necə indi bilirsən, elə bizim bu səhifələrdə yazırlar ki, kimsə kimi işlədir, pulun vermir, haqqını ödəmir. Yəni, məzlumların haqqını vermirlər. Elə olan halda, yəni gərək kənar şəxslər işə müdaxilə eləsinlər. Onların haqqını verməyənləri töhmətləsinlər, onları düz yola dəvət etsinlər. Üçüncü, zalimlarla müxalifət və onlara qarşı mübarizə. Bunlar aydındır da, bunlara izahat yoxdur. Ehtiyac yoxdur. Ümumi sərvətləri və hərbi qənimətləri İslamın ədalətli qanununa uyğun olaraq paylamaq. Yəni, nə qədər ki, gəlir, onu ədalətlə bölmək lazım. Day, hamısı mənim, diki də mənim, el arasında belə bir söz var da. Diki də mənim, biki də mənim olmaz. Sən ayda 20 min, 10 min, 15 min qazan, mən isə 300-400 manat. Bu insafdır, əlbəttə insafdır. Bütün bunların sabah qiyamətin günündə hesabatı olacaq. Hətta zərrəciklər, yəni hesabata çəkiləcək. Elə belə deyil bu. Beşinci, sədəqələri, zəkatları, məcburi yaxud könüllü vergiləri doğru və vacib olan şəxs və ya yerdən yığıb şər'i və bu maliyyətin istifadəsi düzgün olan yerdə xərclənmək lazımdır. Yerdən yığıb deyəndə, yəni yerdən ələ gələn o məhsullar ki var, onları da düzgün onlardan da istifadə eləmək lazımdır. Hüseyin İbni Əli Əleyhisselamın xutbəsinin ikinci bölməsinin tərcüməsi bundan ibarət idi. İndi isə onun üçüncü hissəsinin tərcüməsini nəzərinizə çatdırırıq. Dediklərimə əlavə olaraq, ey burada hazır olan dəstələr, siz elmlə, alimliklə şöhrət tapmısınız, yaxşılıqla yad olunursunuz, cəmiyyətdə xeyirxahlıqla, nəsihət verməklə və yol göstərməkdə ad çıxartmısınız. Əvvəldə dedik də, İmam Hüseyin Əleyhisselam ora sayılıb seçilən, tanınmış insanları, özündən aşağı səviyyədə olan alimləri, Quran qarilərin, oxuyanların, elə insanları ora toplamışdı da, hər yoldan keçəni, uşağı yox, necə ki, el arasında deyilir. Ona görə onlara xüsusi sözlər deyir, lazımi sözlər deyir ki, siz alimsiniz, siz bilənsiz. Belə ki, qüdrətli sizdən qorxur və zəif, gücsüz sizə ehtiram edir. Üzərində heç bir üstünlüyünüz və qüdrətiniz olmayan şəxslər də sizi özlərindən üstün hesab edirlər. Öz nemətlərini əsirgəməyib sizə bağışlayırlar. Hacətlər, diləklər, cəmaata yetişməyəndə vasitəçi olursunuz. Küçədə padişahların heybəti və böyüklərin əzəməti ilə addımlayırsınız. Məgər bütün bu ehtiramlar və mənəvi qüdrətlər sizə xalqın Allahın qanunlarını icra etməyiniz ümidi ilə verilməmişdirmi? Hərçənd ki, çox vaxt Allahın bir çox qanunlarını yerinə yetirməkdə səhlənkarlıq edirsiniz. Öhdənizdə olan ilahi hüququn çoxuna riayət etməmişsiniz. Məsələn, imamların haqqını zayi etmişsiniz. Zəif və gücsüz şəxslərin haqqını riayət etməmişsiniz. Amma özünüz ki, hesab etdiyiniz haqqı almağa qalxmışsınız. Nə pul xərcləmiş, nə canınızı onu yaradanın yolunda təhlükəyə atmış, nə də Allaha görə hər hansı bir qəbilə və dəstə ilə döyüşmüsünüz. Siz arzulayır
ve öz hakkınızı bilirsiniz ki Allah behiştini peygamberleri ile hemsöhbet olmağı ve azabından amanda olmağı size əta etsin. Ey Allah'dan belə ətalar gözleyen şəxslər, mən bundan qorxuram ki, Allah'ın qəzəbi sizə tuş gəlsin. Çünkü Allah'ın izzeti ve azameti sayesinde büyük bir məqama, rütbəyə çatmışsınız. Lakin Allah pərəstliyi yayan, Allah pərəstlərə ehtiram etmirsiniz. Halbuki siz Allah'a göre bəndələr arasında möhtərəm ve hürmət sahibisiniz. Ha belə ona göre sizin üçün qorxuram ki, Allah'la bağlanmış əhd peymanın, yani İslam cəmiyyətinin nizam intizamını ve münasibətlərini təşkil eden ictimai müqavilələr pozularaq ayaq altda tapdalandığını öz gözlərinizlə görürsünüz. Lakin nigaran ve narahat olmursunuz. Halbuki ata-babanızın bağladığı kiçik müqavilələr ve əhd peyman üçün nigaran ve perişan olursunuz. İndi ise peygamberin huzurunda bağlanmış sazişlərə, yani əziz peygamberimize beyət etmək müqaviləsi ilə əmələ gəlmiş İslami münasibətlər ve həmçinin Qədirxumda peygamberin huzurunda əhd olunmuş o Həzrətin canişini Əli əleyhisselama ve onun övladlarına itaət etmək işlerine etina edilmir. Məhəl qoyulmur. Körlar, lallar və əlsiz, ayaksız, zəif şəxslər bütün şəhərlərdə başsız qalmışlar. Və onlara rəhm olunmur. Nə ləyaqətinizə və məqamınıza uyğun bir iş tutursunuz, nə də sizin şəninizi uzatmaq üçün çalışan şəxsə nə etina, nə də kömək edirsiniz. Yağlı dillə, yaltaqlıqla və zülmkarlarla saziş, barışıq etməklə zalim hakim qüdrəti qarşısında özünüzü sıxorta edir və amanda saxlayırsınız. Bütün bunlar Allahın nəhyi, yəni çəkindirmək və ya biri digərini nəhy etmək və çəkindirmək şəklində buyurduğu göstərişlərdir ki, siz bunlardan qafil qalır və bunları unudursunuz. Sizin müsibətiniz bütün insanların müsibətindən daha ağır və böyükdür. Yəni, İmam Hüseyin Aleyhisselam demək istəyir ki, siz sayılıb seçilən insanlarsınız. Sanki bir qəbilənin, bir neçə qəbilənin başçısısınız, böyüksünüz. Amma əmri bə məruf, nəhy-əz münkər eləmirsiniz. Susursunuz, dinmirsiniz. Çünkü alimlik rütbəsini və məqamını sizdən almışlar. Çünkü həqiqətdə ölkənin idarə işləri, məhkəmə hökmlərinin verilməsi və ölkə qanunlarının qəbul və təsdiq olunması, ilahi hüquqların, halal haramın əmin bilicisi olan ruhani alimlərin əli ilə icra olunur. Amma indi məqamınızı sizin əlinizdən almışlar. Yəni maviyə kimilər sizin məqamlarınızı sizin əlinizdən alıb. Belə bir məqamın əlinizdən çıxmasının yalnız bir səbəbi vardır. O da bundan ibarətdir ki, haqq çərçivəsində, yəni İslam qanunu və Allah hökmündən uzaqlaşmışsınız. Peygamber sallallahu aleyhi ve sellemin getdiyi yol, yani sünnet barəsində onun həqiqəti və keyfiyyətinə dair açıq aydın dəlillər olduğu halda fikir müxtəlifliyi yarattınız. Əgər siz işgəncələr və narahatlığa dözümlü, Allah yolunda əziyyətlərə səbr edən olsaydınız, qərarlar təsdiq olunmaq üçün sizin yanınıza gələrdilər və sizin əlinizlə hökm verilər və bütün işlərdə sizə müraciət olunardı. Lakin siz zalimlara macal verdiniz ki, bu məqamı sizdən alsınlar və imkan verdiniz ki, şəriət qanununa tabi olan hakimiyyət onların
əlinə düşsün. Nəticədə onlar öz süst gümanları və ehtimalları əsasında hökuməti idarə edərək şəxsi arzularına çatmaq, şəhvət və ehtiraslarını doyurmaq yolunu tutdular. Onların hökuməti ələ almaqlarına səbəb sizin ölümdən qaçmağınız və ötəri dünya yaşayışına bel bağlamağınızdır. Siz bu gedişlə, bu əhval-ı ruhiyyə ilə gücsüz və zəif kütləni bu zalimların caynağına düçar etdiniz. Nəticədə biri qul kimi qapazaltı olmuş, digəri isə biçarələr kimi öz çörəyini və suyunu təmin etməklə məşğuldur. Hakimlər isə öz başına səltənət bataqlığında çobalayır. Öz şəhvət oyunları ilə rüsvayçılıq yaradırlar. Yəni onlar bu noy addım atırlar, siz də susursunuz, dinmirsiniz. Pis insanlara tabi olub Allah qarşısında qabalıq və lovğalıq edirlər. Hər şəhərdə onlardan olan bir natiq minbərə hakim olmuşdur. Vətən toprağı onların ayağı altında parçalanaraq inləyir və onların əli bu torpaqda uzun və əhatəlidir. Xalq onlara qul olmuş və öz müdafiə qüdrətində məhrum olublar. Bir hakim, diktator, kinli və bədxah, başqa bir hakim isə nə Allahı, nə də cəza gününü tanıyan bir qüdrət sahibidir. Təəccüblər olsun və niyə də heyrət və təəccüb etməyim? Cəmiyyət maviyə kimi fırıldaqçı bir zalimin oyuncağına çevrilib. Onun vergi məmuru, zülmkar, valisi əhaliyə və möminlərə qarşı qəddar və rəhimsizdir. Allah uğrunda mübahisə etdiyiniz şeyin barəsində hakimlik edəcək və bizim aramızda baş verənlər haqqında qəti hökm verəcək. Hüseyin İbni Əli əleyhissalam sözlərinin sonunda belə buyurdu. İlahi, şəksiz sən bütün baş verənləri bilirsən. Yəni son vaxtlar Əməvi hakimiyyət rejiminə qarşı etdiyimiz mübarizə, rəqabət, siyasi qüdrət, yaxud sərvət və əlavə nemətlər qazanmaq üçün deyil. Bu mübarizə sənin dininin parlaq əsaslarını və dəyərlərini göstərmək, ölkəndə islahat aparmaq və məzlum bəndələrinə əmin-amanlıqdan və onların 100%lik hüququndan faydalandırmaq üçündür. Həmçinin müəyyən etdiyin vəzifələrə, qanun və hökmlərinə əməl etmək üçündür. Bunun üçün də siz, ey din alimləri, əgər bizə kömək etməsəniz, haqqımızı almaqda bizimlə səs-səsə verməsəniz, zalimlar sizin qarşınızda daha çox qüdrət tapacaq və nübüvvətin yanar məşəlini söndürməkdə daha da fəallaşacaqlar. Allah bizə bəsdir, ona arxalanırıq, ona tərəf gedirik. Bizim taleyimiz onun əlində və qaydışımız ona tərəfdir. İmamın minada söylədiyi xütbəsi bu idi. Orada olanlara təkidlə göstəriş vermişdir ki, onu başqalarına çatdırmağa çalışsınlar. Qoy tədricən bütün müsəlmanlar, yəni həmən sözləri başqa insanlara çatdırsınlar. Qoy tədricən bütün müsəlmanlar İslama dəyəcək zərbələrdən qabaqcadan agah olsunlar, yəni xəbərdar olsunlar və İslamın əsasını təhdid edən gələcəkdəki təhlükəli hadisələrdən xəbərdar olsunlar. Bugün də bura qədər inşallah burada sözümü tamamlayıram. Söhbətin ardı hələ var. Görürsünüz də çox dəyərli söhbətlərdir. Xahiş edirəm. Həmişə dinləyin ardıcıllıqla ki, ətraflı başa düşəsiniz. İndi isə sizlə xudafizləşirəm. Allahın izni ilə gələn görüşə qədər gecəniz, yuxunuz şirin olsun, gecəniz də xeyirli olsun inşallah. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.